Bugün səhər saatlarında polis rəisinin xidmət otağında intihar etdiyi şöbənin önündən video görüntülər yayılıb. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Mirzeyev şöbədə özünü ürəyindən güllələyərək öldürüb. Hazırda baş prokurorluğun istintaq idarəsinin və Daxili İşlər Nazirliyinin əməkdaşları hadisə yerindədir. Qeyd edək ki, bu dəqiqələrdə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun rəhbərliyi ilə nazirlikdə video konferans formatında kollegiya keçirilir. Qeyd edək ki, yayımlanan video Əzizə İsmailovaya aiddir.